Voleybolçular efirdədir, hörmətli tamaşaçılar. Və voleybolçular meydandadır, əziz tamaşaçılar. Və biz də efirimiz davam edir. Azərreyl Əczacıbaşı komandalarında görüşdə. Üçüncü set başlayıb. İki setdən sonra 2-0 Azərreylin üstünlüyü var. Birinci setdə paralel apardıqda, mübarizə apardıqda təxminən olduqca bir çox məqamlarına görə oxşar iki set izlədik və nə yaxşı ki, hər iki setin sonluğu komandamızın istəyincə başa çatdı. Üçüncü setdə voleybolçularımız ilk hücumda bir məsafirə komandamızı əldədi. Üçüncü setdə komandamız qal qazanmaqla başlayır və dərhal da Əczacıbaşı komandasının məktəb korpusu dalmağı götürmək qərarına gəlir. Bu nə ilə bağlı ola bilər? Çünki oyuna topu voleybolçularımız oyuna daxil etdilər. Yəni ilk hücum Əczacıbaşıdan gəlirdi. Bu isə o deməkdir ki, xal qazanmaq imkanını əldən verdi. Türkiyə voleybolçuları bu cür start dedi ki, komandanın məktəbini qansaladınlar və üçüncü set məqlubiyyət oyunun ucuzulması deməkdir. Bu mənada komandanın baş məşqçisini, Talal mütəxəssisin elə bu məqamdaca fasilə götürməsini bu mənada mənə belə gəlir ki, bu məntiqlə izah oluna bilər. Voleybolçularımız isə rəqib düşərgədə yaşanan bu gərginlikdən istifadə edib üçüncü sistemlərində mümkün qədər fərqi artırmağa çalışmalıdır və bu dəfə də hücumu qura bilmirlər. Bax, dediklərimiz yerini alır, əziz tamaşaçılar. Artıq Mirka Francia Əczacıbaşının heyətində ən təhlükəli voleybolçu. Yəni, rəqib üçün çox ciddi təhlükəli bir voleybolçu. Onun belə sadə vəziyyətdə səhvə yol verməsi çox şeylərə bədər verir. Ona görə bundan istifadə etmək lazımdır. Nataban Qasımova 2-0 komandamızın üstünlüyü var. İkinci ötürmə hücum zonasından Natalya Hanıkoğlu'nun bu zərbəsinin də qarşısını almaq mümkün olmadı. Nəhayət bugünkü görüşdə doğrudan da çox maraqlıdır. Natalya Hanıkoğlu'nun pincə zərbəsinin qarşısını almaq mümkün olacaqmı? Ancaq bu o qədər də önəmli deyil. Ən əsası komandamızın digər voleybolçuların zərbəsinin qarşısını alıb qalib gəlməsidir. Komandamız qısa ötürmə ilə hücumu təşkil edir. Top meydandan kənarda yerə düşür. Hakimin qərarı belədir. Xətt hakimindən out qərarı gəldi. Ardıcıq 2. Qal qazanandan sonra voleybolçularımız rəqib komandaya da eyni uğuru təkrarlamağa imkan verdilər. Palina Rahimovanın endirdiyi zərbə qüvvətli olsa da qarşısı alındı. Bu epizodda isə Aynur Kərimova, Natavan Qasimova əla oynadı və top alta gedir. Rəqib hücumunun qarşısını alırkən Natavan Qasimova müdafiə zonasında çox əla mövqe seçmişdi. Qüvvətli zərbə ilə qarşısını aldı və belə də komandamız üçüncü qalı qazandı. Rəqibə ağırda 3 qalı qazandı. Əczacıbaşı voleybolçuların topu qəbulunda epizodda izləyirik. Topu səhvə yol verildi. Büşra Cansu bu səhvə yol verən voleybolçu və belə də komandamızın üstünlüyü yenidən 2 xala yüksəlir. İkili blok qurmuşdur burada. Aynur Kərimova və Palina Rahimovadan ibarət, amma yenə də bunu qeyd etməyi lazım bilirəm ki, blok qurarkən voleybolçularımız bir qədər aralı deyanırlar ki, belə də topun keçməsi üçün müəyyən imkan yaranır rəqib voleybolçu üçün. Tordan qayıdır top. Üçüncü set də çox maraqlı bir ssenariyüsə davam edir. Əvvəlcə komandamız ardıcıl 2 xal qazandı. Sonra Əczacıbaşı hesab bərabərləşdirdi. Bunun ardınca yenə də komandamız ardıcıl 2 xal qazanıb, rəqibə də 2 xal qazanmağa imkan verdi. Bu məntiqlə və yenidən Azərreylin 5-ci xalı qazanırıq. 5-4 komandamız irəlidədir.
Margaret Thomas meydandadır. Top oyunu Aynur Kerimova dahil edir. Nasıflar olsun ki səhvə yol veririk. Hesab bərabərləşir. 5-5 Natalya Hanıkoğlu. Lindsay topu yaxşı qəbul elədi. İkinci ötürmədə pis edilməmişdi. Razılaşaq. Marina Thomas da qüvvətli zərbə vurmuşdu, amma blokda dəqiq oyun qurmaqla Əcacıbaşı üçüncü setdə ilk dəfədir hesabda irəli çıxır. Çox çətin topuydu. Lindsay topun yerə düşməsinə imkan vermədi. Yenidən hücumdur. Bu dəfə Polina Rahimova blokdan gedən top Quzubaşı oğlu Libero topun yerə düşməsinə imkan vermədi, amma bu dəfə blokda qızlarımız əla oynadılar. 6-6 olur hesab. Setlərin hesabı 2-0 komandamız irəlidədir. 3-cü setdə bərabərlikdir. Qısa ötürmə. Zərbə out. 7-6 voleybolçularımız. Ardıcıl 2 qan qazanmaqla yenidən bu setdə üstünlüyü tərbə edir. 7-6. Dürodur ki, səhvə yol vermə Palin, amma məhz belə oldu. Qorxduğumuz indi necə deyərlər, başımıza gəldi. Polina bugünkü görüşdə bu cür səhvlərə tez-tez yol verir və indi də hesab bu səhvdən sonra bərabərləşir, amma eyb eləməz. Hücum edən tərəfindir bizik. Bundan yararlanmalıyıq, amma Karatenko topu istənilən kimi qəbul edə bilməyincə kəsər hücum qurmaq mümkün olmadı. Və 8-7 yenə də ilk texniki fasiləyə Əcacıbaşı üstün yollanır. İkinci setdə də ilk texniki fasiləyə onlar minimal üstünlüklə yollanmışlar. Bu dəfə də hesab 8-7 Əcacıbaşı qeydlədi. Bu komandası barədə bir də onu qeyd etmək istəyirəm ki, 79-80-ci ilmasında bitənin çempionlarının dört kişi de bas. Keçə bilməz oradan zərbə indirməyə. Bəs buradan indirməliydi, amma
indirdiği zərbə nə qədər kuvvetli, güclü olsa da dəqiq deyildi. Tora dəyib geri qayıdır. 9-9 halbuki hesabı 18 etmək üçün real imkanımız vardı. Qısa ötürmə ilə hücumu başa çatdırırıq və 10-cu xalı qazanırıq. 19 Azərbaycan ilərdədir. Margaret Thomas. Ama ikinci ötürmen edecek voleybolcu. Səhvə yol verdi nəticədə komandamız. Fərqi üstünlüyünü 2 topa çatdırır. 11-9. Bir daha müdafiədə yaxşı oynaya bilərik. Topu götürürük. Hücumdayıq Polina Rahimova. Səhvə yol vermə. Natavandan ikinci ötürmə zərbə indirilir. Və daha bir xal qazanır. 12-9 komandamız. Fərqi 3 xala yüksəldir. Bu çox mühüm idi. Oyunun setin bu məqamında. Çox məqamlı bir məqamda komandamız üstünlüyünü 3 xala yüksəldir. 12-9. Futbolçularımız ən çətin məqamlarda toparlana bilir və indi 4 xallıq üstünlüyümüz var. İndi ən qorxulusu bu üstünlükdən arxayınlaşmaqdır ki, buna qətiyyən yol vermək olmaz. Komandamız qətiyyən arxayınlaşmamalıdır. Çünki həm birinci, həm də ikinci setin gedişində Əczacıbaşının 3 və 4 xallıq üstünlük qazandığı amma setin uzunluğunu şahid olmuşuq və belə bir şeyin yaşanmaması üçün qətiyyən arxayınlaşmaq olmaz. İndi blok qurmaqla rəqib komanda Lindsey Phillips'in indirdiği zərbənin qarşısını kəsməklə fərqi 2-yə indirirlər. 11-13 komandamız mütləq indi bu topu götürüb kala çevirməyimiz lazımdır. Polina'nın indirdiği zərbə qüvvətlidir. Topun ardınca qaçırlar, götürürlər. Kəskin hücum qurmaq mümkün olmadı, amma komandamız bunu etməlidir. Mərkəzdən hücum, qüvvətli zərbə və 14-10-di. Polina Rahimova bu dəfə hücumu qarşısı alınmaz zərbə ilə başa çatdırdı. 14-11 Azərreyn üstündü. Və maççı təkcə qalib gəlmək yox. 3-0 hesabı ilə qalib gəlmək. Komandamızın bu mərhələni keçib. Adını mübarizəni davam etdirən 8 komanda sırasına yazmaq da çox önəmlidir ki, komandamız 3-0 hesabı ilə qalib gəlsin. İndi ikili blok qururuq. Topu qəbul edirik. 15-11. 15-11 voleybolçularımız 4 xallıq üstünlük qazanır. İkinci texniki pasılar əvvəsində belə bir üstünlük qazanırıq. Bir daha fikir verdinizsə, rəqib komanda ardıcın 2 xal qazanında vəziyyət sanki nəzarətdən çıxmışdı. Meydandadır. Top meydandadır. 16-11. İkinci texniki pasılaya 5 xallıq üstünlüklə yollanırıq. Maççı 3-0 hesabı ilə başa çatdırmaq mənasında əla bir addım atıb voleybolçularımız. Thank you.
ederken hesap konakların xeyrinəydi 8-7. Ama indi 16-11 voleybolçularımız irəlidədir. Bu deməkdir ki, texniki fasilələr arası müddətdə voleybolçularımız 9 xal qazandığı halda rəqibə yalnız 3 xal qazanmaq imkan veriblər. Başqa sözlə, qazandığımız hər 3 xala rəqib yalnız 1 xal qazanmaqla cavab verib. Bu tendensiyanı sona qədər davam etdirmək lazımdır. Natavan Qasımov top oyuna daxil etdi. 17-ci xalı qazandı. Topun qəbulunda səhvə yol verildi və fürsəti bir anda olsun fürsətə verməyən Polina Rahimova düşünmədən, daşınmadan, fikirləşmədən dərhal topu əks zərbə ilə rəqib düşərgəyə göndərməklə komandamızın üstünlüyünü 6 xala yüksəltdi. 17-11 Azərinin üstünlüyü var və voleybolçularımız indi müdafiə onları qısa ötürmədən sonra Karatenka topa toxundu, amma topu komandamızın hücum qurması üçün komandamıza qazandıra bilmədi. 12-17 voleybolçularımız hücum şanslarını boşa verməmək bu seti və bütövlükdə maçı quru hesabla başa çatdırması deməkdir. Qızlarımız buna köklənməlidir. Hücum şanslarını boşa vermək olmaz. Blokdan gedən top Karatenkadan ikinci götürmə. Polina Rahimova xal gətirməlisən, amma topu götürürlər. Müdafiə olunuruq. Boş zonaya göndərilən top Karatenka ikinci ötürməni yaxşı edir. Zərbə indirən Polina Rahimov o qədər də qüvvətli olmadı bu zərbə. Hanıkoğlunun zərbəsinin də qarşısını alırıq. Nəhayət onun indirdiyi zərbə hədəfdə düşmədi, amma bu dəfə düşdü. 13-17 və fərq indi 4 topa enir. Komandamız hücum şansının birini qaçırdı və nəticədə fərq indi 4 xala inir. Amma bunun indi 3-ə inməsinə qətiyyən yol vermək olmaz. Yaxşı qəbul olundu top. Blokdan dönən top, amma fikir verirsiniz. Blokda yaxşı oynamaqla əzacı başı 14-cü xalı qazanır. 14-17. Bu vəziyyəti indi bir qədər nəzarətdən çıxara bilər. Amma qızlarımız rəqibə 3 xal verməsini yox, bu anda rəqibdən 3 xal irəlidə olmasını düşünməlidir. Və elə bu məqamda da komandamızın baş məşqçisi Adnan Kustak qalmaz götürür. Güman edirəm ki, bu məqamında atılan bir addımdır. İtəmin yaxşı komandamız hücumdadır. Bu dəfə də bunu tam yaxşı edə bilmədik və fərq 2-yə inir. 15-17. Əfsuslar olsun ki, Əcaşı başının ardıcıl 4 xal qazanmasına qızlarımız mane ola bilmədi. Amma yenə də 2 xallıq üstünlüyümüz var. Yenə də hücum şansını qaçırmamaqla fərqi 3-ə çıxara bilərik. Blokdan gedən top götürülür. Daha bir zərbə və top out-a gedir. Nəhayət ki, bu timsimə düşmüş 18-ci xalı qazandı. 18-ci xalı qazanmaq sözün əsr mənasında timsimə düşdü. Və bu xalı qazandı 18-15. İndi Əcaçı başının bircə səhv edəməsi kifayətdir ki, komandamız bu oyunu, bu seti və bütövlükdə bu oyunu öz xeyrinə başa çatdırsın. Blokdan top out-a getdi. Polina Rahimova Fransiyanın zərbəsinin qarşısını tək başına blok qurmaqla almağa çalışdı. Aldı da, amma top out-a gedir. 16-18. Maya Agnyanoviç. Karatenka. Qasımova ikinci ötürmə yaxşıdır. Blokdan dönən topu. Yenə də ikili blok. Və blokdan qayıdan topu götürməyə qızlarımız hazır olmayınca fərq minimuma inir. 17-18. Rahimova
Ağa'nın zərbəsi. Bloktan gedən top ora rəqibin 3 voleybolçusu getmişdi. Koş Sonya gəlir, top qüvvətli olmayan zərbə idi. Büşra Cansu'nun endirdiği zərbə, öz də zərbə indirəkdən açıq-aşkar görünürdü ki, o qüvvətli zərbə indirə bilməyəcək. Amma top düz mərkəzdə çəkuzlarımızın əhatəsində, meydanın bizar hissəsində yerə düşdü, hesab bərabərləşdi. Komandamız 6 xallıq üstünlüyü əldən verdi və daha bir hücum imkanını qaçırınca rəqibin hesabda irəli çıxmasına da mane ola bilmir. Bəli. Adnan Kuştak timeout imkanından istifadə etməyə qərar alır bu məqamda. 16-11 hesabı ilə voleybolçularımız ikinci texniki fasiləyə yollanmışdı. Qaydandan sonra daha bir xal qazandıq və fərqi 6-ya çıxartdıq. Bundan sonra qeyd elədim ki, voleybolçularımız hücum şanslarını qaçırmaması həm bu setin, həm də bütövlükdə oyunun taleyinin istədiyimiz hesablar başa çatmasını təmin edəcəkdir. Əfsuslar olsun ki, bunu bacarmadı qızlarımız və indi rəqib 19-18 hesabı ilə irəlidədir. Və çox maraqlıdır ki, ilk setlərdə, setin gedişində voleybolçularımız hesabda geridə olan tərəf idi, seti qalibiyyətlə başa çatdırdı. İndi bütün set ərzində əcacı başı geridə idi, indi onlar son yaxınlaşdıq ki, hesabda rəli çıxır və indi Marina Tumas hesabı bərabərləşdirən zərbəni indirir 19-19. Aynur Kərimova bircə topun oyuna daxil edilməsində səhvə yol verməyir. Bir bunu etməyə qızlar bu məqamda. Ən çox ehtiyatlandığımız da bunlardır ki, hər şey indi komandamızın əleyhinə işləyir. Gördüyünüz kimi Aynur Kərimova səhv etdi və yenidən bu dəfə də qonaq komandanın oyunçuları da analoji səhvə yol verirlər. 20-20 Balina Rahimova oyuna daxil etdiyimiz topu xala çevirmək indiki məqamda çox yerinə düşür, çox yerinə düşür. Qüvvətli zərbə idi. Hanıkoğlu çətinliklə topu götürür. Üçlü blok qursaq da zərbənin qarşısını almaq mümkün olmadı. Ayşə Denkel 1 metr 93 santimetr boyu olan voleybolçunun endirdiyi zərbə çox qüvvətli oldu və Karatenko bu zərbənin qarşısını ala bilmədi. 21-20 qonaqlar irəlidədir. Komandamız hücumdadır və xalı qazanırız Marina Tumas. 1 metr 90 santimetr boyu var Belaruslu voleybolçunun və məqam yetişdi Dərya Zamanova oyuna daxil olur. Dəryanın səmərəli blok bulacağına inanırıq bu məqamlarda. Marina Tumas 21-21 setlərin hesabında 2-0 öndüyük. İkinci ötürmə Karatenko topu götürür. İkinci ötürmə Balina. Etməməliydin bunu Balina. Bu məqamda sən komandaya xal gətirməliydin amma Balina bunu bacarmadı. 22-ci xalı qazanır Ərcaçı başı. Balina meydandan çıxır və Nisa Quliyeva bir vaxtlar Türkiyə milli komandasında da çıxış eləyib bu voleybolçu. Bugünkü görüşdə ilk dəfədir meydana daxil olur. 39 yaşlı voleybolçumuz meydandadır. Onun təcrübəsindən istifadə etməyi düşündü Kuştak, amma olmadı. Qonaqlar fərqi 2-yə çıxardılar. 23-21. Bu da 24-21 və təəssüf ki, belə bir üstünlükdə voleybolçularımız 3-cü seti qalibiyyətlə başa çatdıra bilmədilər. Tumas meydandan çıxır və Şəfəq Kərimova meydandadır. Açığı 3 xallıq fərqində aradan qaldırmaq
mümkünsüz görünür. Voleybolcularımızın da ovqatı o ovqat deyil. Burada bu da 25-ci xal. 3-cü set 25-21 hesabı ilə Əcəzbaşın xeyrinə başa çatır. 3 setdən sonra 2-1 Azərreyn irəlidədir. Setlər arası fasilə.